Salam əzizləyicilər, hər həftə olduğu kimi mən Şahmurad Ovoxçu yenə sizin qarşınızdayam. Bugün sırf hərəkət keçəcəyik, həmən hərəkət əl üstə fırlamaq olacaq, yəni Piao Cimao və bu videonun sonuna dək baxanlara əlavə bir yeni il sürprizim olacaq. Deməli belə, hərəkətə girməmişdən qabaq bədənimizi qızışdırırıq, bunu hər dəfəsində vurğuluyuram. Çox xahiş edirəm, unutmayın, yoxsa siz də fiksator almalı olacaqsınız. Deməli, ilkin olaraq hərəkətə giriş necədir? Kompas hərəkəti. Kompas hərəkəti bu cürdür. Bu hərəkətə girməmişdən qabaq ayağımızı yuxarı atırıq. Biz bu dərslikdən qabaq aubatito hərəkətini işləmişdik. Əgər baxmamışsa bu dərsimizə, burada qeyd eləyəcəm, baxarsınız. Aubatito hərəkətinə nə mənada yaxındır bu hərəkətimiz? Çünki bu hərəkət də bir əl üstə olunur, sonra o birisi əlimizin üstünü ötürürük. İlkin olaraq kompasiyaya giririk və buradan əlimizi atırıq yuxarı. Bunu məşq eləyirik, bir əlimizin üzərində özümüzü hiss eləyirik. Bir daha əlimizi qoyuruq iki ayağımızın ortasına və getdikcə, artırdıqca artıq özünüz hiss eləyəsiniz ki, əli qoyduqda artıq əlimizi burmalıyıq ki, biz əl üstə də özümüzü fırlada bilək. Yəni, necə? Əlimizi yerə qoyduqda artıq bu cür vururuq əlimizi. Və ayağımızı kompasuda qaldırırıq yuxarı, tam olaraq düz. Bir əlimizi tam vurduqdan sonra artıq o birisi əlimizi yerə qoyuruq, onu da həmçinin bu şəkildə qoyuruq və başımızı mütləq şəkildə birləşdiririk qolumuza, yəni çinimizə. Birləşdirdikdə əlimizi sökürük sinə hissəmizə ki, tam olaraq əl üstə fırlana bilək. Göstərirəm. Birinci giriş. Əlavə eləyirəm, cingi elədik. Bir, əlimi qoyuram. Tam fırlatdıqdan sonra artıq ikincini əlavə eləyirəm. Başımı sökürəm çiynimə və onu da fırladıram. Əlin bu hissəsində fırlanırıq. Əlin bu hissəsində fırlandıqda, yer sürüşkən olduqda, bir kuruq, iki kuruq, hətta üç kuruq da eləyə bilərsiniz. Əgər bunu tədricən elədikdə, siz əlinizin üzərində artıq özünüzü rahat hiss eləyəsiniz. Yer sürüşkən olduğu halda artıq ayaqlar işə düşür. Çünki birinci ayaq attıqda kompasu, ikinci ona qoşulur, ayaqlar burulur. Yəni bir növ surət yığmaq kimi. Söz verdiyim kimi videonun sonuna artıq çatdıq. Videonun sonunda bizi sürpriz gözləyir. Bu sürprizimiz nədir və şərtlərimiz nədir? Şərtlərdən ilkin olaraq birincisi, bizim kanalımıza abunə olmalısınız, videomuzu like eləməlisiniz, komment atmalısınız və kommentdə öz fikirlərinizi bizim videomuz barəsində, bizim dərslərimiz barəsində bölüşürsünüz. Və mən bu şərtə riayət edən iştirakçıları proqram vasitəsilə seçəcəm və həmən o iştirakçı bir aylıq bizdən pulsuz məşq qazanacaq. Və eyni zamanda biz bu dekabr ərzində ayın sonuna dək bu yarışmaları qeyd eləyəcəyik. Bizim yarışmamızda aksesuarlar olacaq, capoeira aid, eyni zamanda t-shirtlər olacaq, maykalar, hansı ki bizim loqotipimizlə olacaq. Bizi izləməyi unutmayın. Hələlik! Biz sizlərin arasından bir nəfəri proqram... Ay, niyə gülürsən? Sərçün, bunu hərəkətə alıb edir. Kompasu. Fu, cimam.